Əslində məişət problemləri insanları həbsə salır. Mən bunu həbsdəki kimi görürəm. Sən özün öz beynindəki həbsdən çıxmaq istəyirsənsə, sən düşüncəni dəyişməlisən. Əgər çıxmaq istəyirsənsə, yox, o həbsdə qalmaq səni qane edirsə, tamam. Sən elə orada da qal ginən. Aytən xanım, mən həmişə demişəm, toplum olmayın. Mən heç bir qruplarda yoxam. Yəni nə qrupu olursa olsun, bir də valideynlərdən başqa, o başqa. Heç bir qrupda yoxam. Orada məcbur olmalıyam. Orada məcburam da, nəsə söhbət gedir. Heç bir qrupda yoxam. Heç bir toplum, əgər burada 100 nəfər varsa, burada 2 nəfər varsa, mən həmişə o 2 nəfərin yanında olacağam, 100 nəfərin yanında olmayacağam. Çünki 100 nəfərin içində bu egosal çıxış deyil. Qətiyyən. Bu egosal çıxış deyil. Çünki orada mən olan məişət söhbətləri biləm, mən onları eşitmək istəmirəm. Mən düşünürəm ki, insan daha ruhsal olaraq daha gözəl şeylər danışmalıdır. Həyat, bizim dialoqumuz sizinlə olmalıdır. Sən bugün bu dünya üçün ən gözəl daha nə elədin? Başa düşürəm, o söhbətlər də olmalıdır. O söhbətlərin də yeri var. Amma nə elədin?